Uşağıxan kəndi istiqamətində gedən döyüşlərdə ağır yaralanaraq əsir düşmüş, sonra isə geri qaytarılmış Vətən müharibəsi qazisi Amin Musayev ağır itki göz verib. Bu barədə Amin Musayev özü məlumat verib. Belə ki, Vətən müharibəsi qazisinin babası Sadıqov Məmməd Məhəmməd Hüseyn oğlu ötən gün 78 yaşında vəfat edib. Qazimiz babasının vəfatından kədərləndiyini qeyd edib. Həyatımda ən dəyər verdiyim insan, mənə atalı qedən insanı itirdim. Mənim atam uşaq yaşlarımda də vəfat edib. Anamın atası məni öz övladı kimi böyüdüb, tərbiyə verib. Onun mənim üzərimdə haqqı böyük olub. Bir müddət əvvəl insult keçirmişdi. Ondan sonra bütün müalicələrə rəğmən özünü toplaya bilmədi. Təəssüf ki, onu ötən gün itirdim. Vasiyyətinə uyğun olaraq Ağstafada torpağa tapşırdıq.